koydum. Sonra Allah'ım arkadaşlar sabah seyir olsun. Allah'ın kümerliğine, Allah'ın meksimet etsiyerse bizim bir böyle trafiğimiz yani. Sanlık araşma olmak şartıyla Allah sana sevdi kümerliği. Biraz yoğurdu bir sormağına. Şu Allah'ın beyine ya trafiğimiz gelip ki tüm bağlısı karışkansa buradan salamlar dediği Allah olarak şeyi sevdi. Amin. Hə, sən bir dənə onu çıxart, zəhmət olmasa. Zərər yoxdur, ondan zərər yoxdur. Bunu çıxart. Hə, o izlə işlən zatdan olacaq. Mən gələcəm yaxına. Bu nəyə götürür, dayımlar? Bu, sıfıral. Bəli. Aparmağa yaxşı. Hele olanda qorxusu olmur da. Arkadaşlarım demək hal-hazırda gördüyünüz kimi çatının ağzına çatmağa ulaşırıq. İnşallah. Və sən yandı mısın çatlarım bir oradan? Baş üstə, baş üstə. Suyumuz da burada, buz kimi suyumuz da var. O da dönəcəkdi. Balığı bir dənə aralıq elə yaxşı göstər, cəmaat yaxşı görsün. Maşallah. Maşallah. Mən elə gəlir ki, bir 4.5 olar. 4.5-5. Mən elə gəlir ki. Çünki bu yaxınlarda bir aralıq elə biz də tutmuşduq belə bir şey. Hə, bax qulaqlarına baxa, gör nə qəşəng hərəkət edir qulaqları. Amin, amin, amin. Amin. Yenə inşallah çəkilişlərimiz olacaq Allah qoysa. Kim samuğa balığa gəlmək istəyirsə, arxayın gələ bilərlər. Narahat olmasınlar, balıq var yani. Su da gözəldir, gözəl. Bəli. Getdik.